Mərkəzləşdirilmiş kitabxana sisteminin mərkəzi, şəhər, qəsəbə və kənd kitabxana filiallarının oxucuları arasında keçirilən müsabiqədə ümumilikdə 104 nəfər oxucu iştirak edib. Ən yaşlı oxucu 82 yaşında, ən gənc oxucu isə 15 yaşında olub. Müsabiqənin keçirilməsində məqsəd kitaba, mütaliyə, kitabxanalara marağı artırmaq, gənclərin şəxsiyyət kimi formalaşmasında bu amillərin əhəmiyyətini bir daha diqqətə çatdırmaq olub. Tədbiri giriş sözü ilə açan mərkəzləşdirilmiş kitabxana sisteminin direktoru Saməddin Nəsirov qeyd edib ki, keçirilən müsabiqə kitabsevərlərin yenidən kitabxanalara cəlb edilməsi, gənc nəslin maarifləndirilməsi, unudulan kitabların mütaliəsi və s. üçün mühüm əhəmiyyət kəsb edir. Sonra çıxış edən Xaçmaz Regional Mədəniyyət İdarəsinin məsləhətçisi Söhrab Əmrahov bildirib ki, kitab idrak mənbəyi, kamillik vasitəsidir. Müsabiqədə münsif qismində iştirak edənlər qeyd ediblər ki, insan əsl təhsili mütaliə etməklə qazanır. Bu vasitə ilə öz ruhunu qidalandırır, daxilindəki mənəvi boşluğu doldurur. Çox oxuyan, mütaliə edən insan çox bilir, geniş dünya görüşünə malik olur, cəmiyyətdə özünün layiqli yerini tapır. Bu səbkidə tədbirlərin keçirilməsində əsas məqsəd oxucuları kitabxanaya qaytarmaq, oxucularda kitaba mütaliəyə olan marağı artırmaqdan ibarətdir. Oxu müsabiqəsi, kitab bayramları, oxu bayramları, eyni zamanda deməli, açıq havada mütaliə həftələri, oxu günləri, ailə abonementi ilə rayonumuzun ərazisində fəaliyyət göstərən ailələrə kitabxana xidməti göstərmək, turizm obyektlərində istirahət edən turistlərə səyyar kitabxana xidməti göstərmək, eyni zamanda kiçik yaşlı oxucular üçün nağıl saatı, eyni ucadan oxular, bu və ya digər istiqamətdə keçirilən bütün tədbirlərin əsas məqsədi oxucuları kitabxanaya qaytarmaqdır. Sonra müsabiqəyə qatılan hər bir oxucuya fərdi şəkildə oxuduqları kitablar haqqında suallar verilib, onların fikirləri dinlənilib. Müzakirələrdə oxucular oxuduqları əsərlər, onların məziyyətləri, kitabın daha çox xoşlarına gələn hissələri haqqında danışıblar, öz qənaətlərini münsiflərlə paylaşıblar. Müsabiqədə münsiflər heyəti tərəfindən oxucuların oxuduqları kitabların sayı, onlarda mütaliə etdikləri kitablar barədə informasiyalıq səviyyəsi nəzərə alınıb. Sonda münsiflər heyəti tərəfindən qaliblər müəyyənləşdirilib və onlara May ayında baş tutacaq oxu bayramı haqqında məlumat verilib. Qalib oxuculardan 5 nəfərə may ayında keçiriləcək oxu bayramında fəxri fərman və diplomlar, 5 nəfərə həvəsləndirici mükafatlar, 5 nəfərə isə müxtəlif hədiyyələr təqdim ediləcək. Yarışma heyecanlı idim yarışmada. Suallar asandı, bildiyim suallarda cavab tapa bilmirdim heyecanla. İndi də heyecanlıyım olmam. Bildiyim suallar da yadımdan çıxmışdı. Xalları müsiflərin hamısı 3 verdi. Bir münsif də deyəsən 2 verdi. Onu da qeyd edək ki, 2018-ci ilin may ayından müsabiqənin keçiriləcəyi barədə kitabxanalarda müvafiq elanlar yerləşdirilib, kitabxananın web saytında, sosial şəbəkələrdə məlumatlar qeyd olunub və müsabiqə geniş şəkildə təbliğ edilib.